Rusiya Silahlı Qüvvələri Ukraynada xüsusi hərbi əməliyyat keçirməyə davam edir. Aprelin 14-dünə keçən gecə Ukraynanın 12 obyekti yüksək dəqiqlikli silahlarla məhv edilib. Yüksək dəqiqlikli raketlərlə Velikaya Mikhailovka və Bagatir yaşayış məntəqələrində Ukrayna qoşunlarının 2 raket artilleriya silahları ambarı, Dnepr aerodromunda Ukraynaya məxsus MiG-29 döyüş təyyarəsi, Mi-8 helikopteri və Bayraktar TB-2 pilotsuz uçuş aparatı məhv edilib. Raket qoşunları və artilleriyamız 770 obyekti, o cümlədən 9 komanda məntəqəsi, 101 dayaq məntəqəsi, Ukrayna Silahlı Qüvvələrinin Canlı Qüvvəsi və Atəş Vasitələrinin toplandığı 548 ərazi, 110 artilleriya atəşi mövqeyi, S-300 Zenit raket kompleksi və Sursat ambarını vurub. Mariupol şəhərinə nəzarət ələ keçirmək uğrunda əməliyyat zamanı 14-ü zabit olmaqla daha 134 Ukraynalı hərbçi könüllü olaraq silahı yerə qoyaraq təslim olub. Gün ərzində 36-cı Dəniz Piyada Briqadasının 1160 Ukraynalı hərbçisi könüllü olaraq təslim olub. Onların arasında 176 zabit var. 134